Fransanın Azərbaycandakı səfiri Zakari Gross Xarici İşlər Nazirliyinə çağırılıb görüş zamanı Fransadakı Azərbaycan səfirliyinə qarşı radikal erməni qrupları tərəfindən törədilən hücumla bağlı Nazirliyin etiraz notası diplomata təqdim edilib. Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsindən verilən xəbərə görə görüşdə səfirliyə hücumun nümayişkaranə surətdə Fransa qanunlarının və beynəlxalq hüquq normalarının kobud şəkildə pozulması ilə müşahidə edildiyi qarşı tərəfin diqqətinə çatdırılıb. Hücum zamanı səfirliyin binasına maddi ziyan vurulduğu, diplomatik nümayəndəliyin fəaliyyətinə və əməkdaşların həyatlarına təhlükə yaradıldığı qeyd edilib. Nazir müavini Xələf Xələfov tərəfindən radikal erməni qruplarının bu hərəkətlərinin şəraitin yaradılması və vaxtında qarşısının alınmamasına görə qəti etiraz bildirilib. Diplomatik əlaqələr haqqında Viyana Konvensiyasına uyğun olaraq diplomatik nümayəndəliklərin təhlükəsizliyinin qəbul edən ölkə tərəfindən təmin edilməsi öhdəliyinin Fransa tərəfindən yerinə yetirməməsinə görə dərin təəssüf ifadə edilib. Həmçinin diplomatik nümayəndəliyə və onun heyətinə təhlükə yaradan vandalizm aktının Fransanın hüquq mühafizə orqanları tərəfindən hər tərəfli araşdırılması, müvafiq hüquqi qiymətin verilməsi, təqsirkar şəxslərin məsuliyyətə cəlb edilməsi və vurulmuş ziyanın ödənilməsinin təmin olunması tələb edilib. Fransa səfiri Azərbaycan səfirliyinə qarşı baş verən hadisənin təəssüf doğurduğunu bildirib.